İndisi riyaziyyatdan, iş dəftərindən, səhifə 10-dan etibarən tapşırıqlar izah edəcəm. Baxırıq. Deməli, biz əvvəlcə toplama ilə bağlı keçdiyimiz bəzi misalları yada salırıq. Təsvirə əsasən toplamaya aid misal yaz. Bizə bir əd oxu verilib. Əd oxu üzərində görürük ki, irəliyə doğru addımlar verilib. Neçənin üzərindən başlayır? 12-nin üzərindən başlayır. 12-dən neçə addım irəli gedir? 1, 2, 3, 4 addım irəli gedir. Deməli, 12-nin üzərinə neçə gəlirik? 4 gəlirik. 12-nin üzərinə 4 gəliblərsə, yəni 12-dən 4 addım irəli gediblərsə, neçənin üzərinə dayanıblar? 16-nın bərabərdir 16. Toplanan, cəm. Digərləri də özünüz yazırsınız, uşaqlar asandır. Misal 2. Ədəd oxunda göstərməklə cəmi tap. Asandır. 10 üstə gəl 4 üstə gəl 3. Deməli, mən hardan başlayıram ədəd oxunda? 10-dan başlayıram. Birinci toplananım 10-dur. 10-un üzərinə neçə gəlməliyəm? 4 gəlməliyəm. 1, 2, 3, 4. Uşaqlar, deməli, 10-un üzərinə 4 gəldi. Neçə də 14. Növbəti toplanan da digər rəngdə yazacağım. 14-ün üzərinə neçə gələcək? 3 gələcək. 1, 2, 3. Neçədir? 17. Deməli, bizim yekun cavabımız neçədir? Cəm neçədir? 17. Gördünüz uşaqlar, mən 10-un üzərinə 4 gəldim, elədi 14. 14-ün də üzərinə 3 gəldim, elədi 17. Siz də eyni ilə bu şəkildə 12-dən əvvəlcə 3 addım gedəcəksiniz, sonra gəldiyiniz yerdən də 4 addım irəli gedəcəksiniz. Üçüncü tapşırığa baxırıq, cəmi tap. Mən düşünürəm ki, heç bunu mənim izah eləməyəmə ehtiyac yoxdur. 9 üstə gələk 6. 9-un üzərinə 6 gəlin neçə edir? 15. 9-dan 6 addım irəli gedirsiniz. Və yaxud da ki, 9-u 10-a tamamlayanda nə edirdi? 6-nın 9-u 10-a tamamlamaq üçün bizə neçə lazımdır? 1 lazımdır. 6-dan 1 alırıq və 6-dan da 1 alınan sonra özündə yerdə 1 qalır. 9-un üstünə 1 gələndə 10, 10-un da üstünə 5-i gələndə 15. Mən düşünürəm ki, heç ehtiyac yoxdur bu şəkildə yazmağa, çünki artıq siz bunu bilməlisiniz və mütləq şəkildədir ki, siz bunu biləsiniz. Burada da 11-in üstə 4 gələndə, 11-dən 4 addım irəli gedəndə neçə edir? 15, 15-dən də 4 addım irəli gedəndə, yəni 15-in də üstünə 4 gələndə eləyir 19. Şuralı çalışın, siz damağın üstünə yerləşdirin. Aha, burada da təkliyin üzərinə təkliyi gələcək. Onluğu da olduğu kimi yazacaq aşağıya. 0 təkli, üstə gələk 5 təkli. Eləyir 5. Bir onluğun da altında onluq olmadığı üçün biri də gətirir 5-in qarşısına. Elədi 15. Düşünürəm ki, bu da çox asandı sizin üçün. Misal 4. Məhsul toplanan tap. Uşaqlar, istəyir toplanan, axtardığımız məhsul ədəd toplananda ikinci toplanan olsun, istəyir birinci toplanan olsun. Məhsul toplananın tapılmasının bir dənə qaydası var. Məhsul toplananı tapmaq üçün cəmdən məlum olanı neyinirik? Çıxırıq. Məhsul toplananı tapmaq üçün cəmdən məlum olanı, məlum nədir? Bilinəni məlumdur da, biz məlumdur ki, 8-dir burada. Çıxırıq. 16-dan 11-i çıxanda neçə edəcək? Siz əgər 16-dan, yəni 2 rəqəmli ədəddən 2 rəqəmli ədəd çıxa bilmirsinizsə, 11-dən neçə addım gedəndə 16-ya çatırıq? Bəli, 5 addım. 11-dən 8 çıxan neçə edir? Cəmdən toplananı çıxanda, məlum toplananı çıxanda neçə edir? 3. Eyni qayda edir uşaqlar. Digər misallarda yazın. Bir daha deyirəm. Məhsul, yəni bilinməyən toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Toplamanın komponentləri hansıydı? Toplanan, toplanan, cəm. Məhsul toplananı tapmaq üçün cəmdən məlum toplananı, yəni bilinən toplananı çıxırıq. Misal 5-ə baxaq, cədvəli tamamla. Burada bizə toplanan verilməyib.
bir toplanan verilib, bir də cəm verilib. Yenə də məhsul toplananı tapmaq üçün nə edirik? Cəmdən məlum toplananı, yəni onu çıxırıq. 15-dən 10 çıxanda neçə eləyir? 5. Toplanan, cəm. Toplananlar verilib, cəm verilib. Deməli, toplananlar toplayırıq. 11-dən 3 toplayıb, cəmi tapırıq. 6. İndi isə səhifə 11-də olan tapşırıqlara baxaq. Tərəzinin gözləri bərabərləşib. Dəsmalın altında neçə kub var? Uşaqlar, biz görürük burada, deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9-un üzərinə neçə gəldilər? 1, 2, 3, 4, 5, 6, 7. 9-un üzərinə 7 gəliblər. Baxın, burada da 7 dənə kubik var, kub var. 9 və 7. Neçə kub var? 9-un üstünə 7 gələndə eləyir 16. Əgər tərəzinin gözləri bərabərdirsə, deməli, digər tərəfdə də 16 kub var. Əgər uyğun misal yazmış olsaq, biz necə yaza bilərik? 9 üstə gəl 7 bərabərdir 16. Digər tərəfə baxırıq. 1, 2, 3, 4, 5, 5, 10. Burada 4 kub var. 14. Deməli, burada ümumilikdə 14 kub var. Deməli, əgər tərəzinin gözləri bərabərsə, burada neçə kub var? 14 kub var. Mən bunu necə misal, bu misala necə misal qura bilərəm bu şəklə? Qura bilərəm. Baxın, buradakiləri yazacağım. 5, üstə gəl. 5 üstə gəl 4 bərabərdir 14. Burada da fərqli misal yazaq. Deməli 1 2 3 4 5 6 7. 7 burada da 7 burada. Deməli burada da 14 kub var. Mən görürəm ki, deməli uşaqlar burada da 14 kub olacaq. Çünki bərabərdir axı. Mən görürəm burada 3 kub verdim. Burada 3 kub verdim. Əgər 3-ü verilibsə, dəsmalın altında neçədir ki, həmin ədədin üzərinə 3 gələndə eləyib 14. Bunu uşaqlar toplamaya da yaza bilərik, çıxmaya da yaza bilərik. Mən dəsmalın altındakini tapmaq üçün yaza bilərəm. 14 çıxaq 3. 14-dən 3-ün çıxanda eləyir 11. Deməli, dəsmalın altında necə kub qalıb? 11. Əgər toplama şəklində yazsaydıq, yazardıq ki, 3 üstə gəl 11 bərabərdir 14. 7-ci misal asandır, müqayisədir. Bir tərəfi, yəni sol tərəfi hesablayıram, sağ tərəflə müqayisə edirəm. Burada sağ tərəfi toplayıram, sol tərəflə müqayisə edirəm. 12-nin üstünə 6 gələndə neçə eləyir? 18. Digər tərəfdə 14 var. 18 böyükdür, yoxsa 14? Əlbəttə ki, 18 14-dən böyükdür. Düşünürəm ki, digərlərini də özünü yaza bilərsiniz. Burada da 8-in üstünə 3 gələndə neçə eləyir? 11. 8-in üstə 4 gəldə neçə eləyir? 10, 2. Hansı böyükdür? Əlbəttə ki, 12. 11 kiçikdir 12-də. 8. Aşbaz yeməkxanında səhər 3 kilogram, günorta 7 kilogram, axşam isə 9 kilogram pomidor istifadə etdi. Deməli, səhər nə qədər istifadə edib? 3 kilogram. Günorta 7 kilogram, axşamı 9 kilogram. Deyir ki, aşbaz gün ərzində, yəni bir gün boyunca səhərdən axşama kimi neçə kilogram pomidor istifadə edir? Əlbəttə ki, biz pomidorları toplayırıq. Səhər, günorta, axşam istifadə olunan pomidorları toplayacaq. Yazırıq 3 kilogram səhər istifadə olunan pomidor. Üstə gələk
7 kilogram günorta istifadə olunan pomidor və axşam istifadə olunan 9 kilogram pomidor bərabərdir. Toplayırsınız uşaqlar bunları, cavabı həm bura yazırsınız, həm də bura. Tapırsınız ki, gün ərzində 2 kilogram pomidor istifadə olunub. 9. Satıcı gün ərzində 12 kilogram çiyələk, bundan 3 kilogram çox böyütkən satdı. Uşaqlar, çiyələyimiz 12 kilogram satılıb, amma böyütkən bundan, yəni nədən, çiyələkdən 3 kilogram çox satılıb. Sual verir, satıcı, yəni o neçə kilogram böyütkən satdı? Mən neyinə məliyəm? 12-nin üzərinə 3 gəlməliyəm ki, tapım görüm. Böyütkən neçə kilogramdır? Axı, bizə deyir böyütkən çiyələkdən 12 kilogram. Bizə deyir ki, böyütkən çiyələkdən 3 kilogram çoxdur. Çiyələk 12 kilogramdırsa, böyütkən də bundan, yəni 12-dən 3 kilogram çoxdursa, deməli, çiyələk, özür istəyirəm, böyütkən 15 kilogram satılıb. Sonra yenə sual verir. Satıcı həmin gün satdığı böyütkəndən, həmin gün neçə kilogram böyütkən satıb? 15 kilogram. Deyək ki, həmin gün satdığı böyütkəndən 6 kilogram az moruq satdı. Əgər böyütkəndən 6 kilogram az moruq satıbsa, mən neyəcəm? Əlbəttə ki, böyütkəndən 6 kilogramı çıxacam. Çünki az deyil, axı, böyütkəndən 6 kilogram az. Böyütkəndən 6 kilogramı çıxıram. Bərabər olur neçəyə? Uşaqlar, onu da özünüz tapırsınız. Burada tapdığınız nəyin kilogramı olacaq? Moruğun kilogramı. Yəni, neçə kilogram moruq satıb? Böyütkəndən, yəni 15 kilogramını, 6 kilogram az tapırsınız. Cavabı bura yazırsınız. Uşaqlar, burada şəkil verilir və bizə deyir ki, şəkil üzrə məsələ qur və həll et. Gəlin, məsələ quraq. Biz necə məsələ quraraq? 3 dənə güldan verilib. Hər güldanda fərqli sayda, müxtəlif sayda güllər verilib. Yazacaq. Uşaqlar, mən videonu saxlayıb yazdım. Yaza bilərsiniz. Birinci güldan, yəni güldanda 3 gül, ikinci güldan 5 gül, üçüncü güldan yenə də 5 gül. Siz heç birinci, ikinci yazmasanız da olar. Yazarsınız mavi güldanda 3 gül, təhray güldanda 5 gül, bənövşəyi güldanda 5 gül var. Yazırsınız, burada artıq biraz uzun gedir cəmi, cavab yazmaq. Siz artıq 3 güldanda olan güllərin sayını yeniyəcəksiniz. Cəmini tapacaqsınız. Yazırsınız 3, üstə gəl 5, üstə gəl 5. Tapırsınız, cavabı da burada qeyd edirsiniz. Diqqətinizə görə təşəkkür edirəm.